Rubin Vardanyan və Rayı Kartunyan arasında münasibətlər zahirən sülh yolu ilə nizamlanma mərhələsinə qədəm qoysa da, Qarabağdakı mənbələr bunun ilk baxışdan belə olduğunu deyir. Ermənistan hakimiyyəti Vardanyanın vəzifədən azad edilməsi ilə bağlı Rayı Kartunyana təzyiqləri davam etdirir və onun nə vaxtsa geri çəkiləcəyini istisna etmirlər. Madir Atraz xəbər verir ki, bunu səhər saatlarında Ermənistanın Raparak nəşri yazıb. Əvvəl də yazdığım kimi, Azərbaycan Laçın yolunun açılması ilə bağlı tələblərində dövlət nazirinin istifası da nəzərdə tutulur. Sarsaq hakimiyyəti sərhəd keçid məntəqəsində rentgen skanerlərinin quraşdırılması, Azərbaycan sərhədçilərinin olması, eləcə də Sarsaq müdafiə qüvvələrinin tam tərk silah edilməsi və mədən işlərinin dayandırılması kimi tələbləri yerinə yetirməkdən imtina etsə də, Azərbaycan Vardanyanın aradan qaldırılmasına daha çox əhəmiyyət verir. Orada əmindirlər ki, iş adamını Sarsağa Kreml göndərir və Rusiya hakimiyyəti Köçəryan Sarkisyan cütlüyü ilə birləşərək onun vasitəsilə Cənubi Qafqazda mövcudluğunu təmin etməyə çalışır. Xatırladaq ki, mötəbər mənbələrin məlumatına görə İrəvana son səfəri zamanı Putin Divin kompleksində keçirilən görüşdə Paşinyan və Arayı Karatunyana açıq mətnlə Rubin Vardanyanı Qarabağa onu göndərmədiyini odur ki, istədikləri zaman onu tutduğu vəzifədən azad edə biləcəklərini deyib deyə davamında Erməni qəzeti bildirir.